Azərbaycan prezidenti İlham Əliyev Vladimir Putinə başsağlığı verir. Başsağlığında deyilir: "Hörmətli Vladimir Vladimiroviç, Maşqalada yanacaq doldurma stansiyasında baş vermiş partlayış nəticəsində çox saylı insan tələfatı barədə xəbərdən çox kədərləndim. Sizə, həlak olanların doğmalarına və yaxınlarına Azərbaycan xalqı adından və şəxsən öz adımdan dərin hüznəndən başsağlığı verir, bütün xəsarət alanlara şəfa diləyirəm."